Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 19 mart tarixli sərəncamının 10.2-ci bəndinin icrası ilə bağlı Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planına əsasən dövlət dəstəyi alan fərdi mikro sahibkarların bəzilərinə maliyyə yardımının bank hesabına təkrar köçürülməsi ilə bağlı bildiriş SMS göndərilib. Mesaj İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti tərəfindən göndərilib. Dövlət Vergi Xidmətindən bildirilib ki, vergi ödəyicisinə təkrar gəlmiş SMS ilə bağlı məsələ araşdırılacaq. Fərdi mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsi bir dəfəlik ödəmələrdir. Əgər həmin fərdi sahibkar pandemiyanın təsirinə məruz qalacaq sahələr üzrə çalışırsa və muzlu işçisi varsa, təbii ki, həmin muzlu işçilərin əmək haqqına görə də müraciət hüququ vardır və bu halda muzlu işçilərin əmək haqqına görə müraciəti təsdiq olunacağı halda ona maliyyə dəstəyi 2 tranşla köçürülür. Lakin fərdi sahibkarlar üzrə maliyyə dəstəyi proqramından yalnız bir dəfə yararlana bilər. Tədbirlər planına əsasən sahibkarlara minimum 250 manat, maksimum 5000 manat ödənilə bilər.